Təəssüflər olsun ki, hətta gənc xanımlar olur ki, müraciət edirlər. Baxırsınız ki, yəni çox gəncdir də, amma bu yaşında artıq bu insan istini saxlaya bilmir, qəbizlikdən əziyyət çəkir, proktoloji müalicələr alır, amma səbəbi bəlli olmur. Sadə bir ginekoloji müayinəyə gəlir, adi yaxma analizi götürən zaman müayinə edirik, deyirik ki, sizdə bu problem var. 1 saatlıq bir arxa kolpografiya əməliyyatı ilə, ümumiyyətlə və yaxud da saat yarımlıq, 2 saatlıq vaginoplastika ilə bu problemi həll etmək olur. Bu əməliyyat şans verir ki, bu xanımın uşaqlığı bərpa olunsun. Və bir xanım olaraq hormonal balansını qoruyuruq. Ki, aqressivləşməsin, nevroloji bir gərginlik yaşamasın, sümüklərə osteoporoz olmasın. Osteoporozu olmasın, çox gözəl vurğuladı. Çünki uşaqlıq əvvəllər düşünürdü ki, yalnız doğulğanlıq üçün baxan bir orqandır. Artıq indi sübut olunmuşdur ki, kalsinin hətta orqanizmdəki tarazlığına belə uşaqlığın varlığı təsir edir. Çıxarılması. Osteoporozun yaranmağa səbəb olur. Həqiqətən də bu belədir.